Biri var idi, biri yox idi. Uzaq bir şəhərdə, rənglərin heç vaxt solmadığı bir dünyada Dəniz adlı bir qız yaşayırdı. Dəniz mehriban, şən və biraz da xəyalpərəst idi. Onun ən sevdiyi məşğuliyyət rəsm çəkmək idi. Rəngli karandaşlarını götürər, saatlarla ağ kağızın üzərində öz dünyasını qurardı. Bəzən buludların üstündə üzən evlər çəkərdi. Bəzən dənizin dərinliyində danışan balıqlar. Bəzən isə ulduzlarla dolu səmanın içində yaşayan sehirli şəhərlər. Onun rəsmləri sadəcə şəkil değildi. Sanki hər biri kiçik bir nağıl idi. Məktəbdə Dənizin ən sevdiyi müəlliməsi Ülviyə müəllimə idi. O, Dənizin rəsmlərinə baxanda həmişə gülümsəyərdi. Dəniz, sənin dünyaya baxışın necə gözəldirsə, rəsmlərin də elə gözəldir. Bir gün məktəbdə Xəyalımdakı Dünya adlı rəsm müsabiqəsi elan olundu. Bu xəbəri eşidən kimi Dənizin gözləri parladı. Evə qaçıb həyəcanla dedi: "Mən bu müsabiqədə iştirak edəcəyəm. Elə bir rəsm çəkəcəyəm ki, hamı heyran qalacaq." Amma bu dəfə hər şey düşündüyü kimi asan olmadı. Kağızın qarşısında oturdu, karandaşlarını düzdü. Amma heç nə çəkə bilmədi. Fikirləri qarışmışdı, sanki xəyalı gizlənmişdi. Biraz sonra sakitcə ayağa qalxdı, sevimli skuterini götürüb parka getdi. Külək saçlarını oxşayırdı, yarpaqlar xışıltı ilə sanki onunla danışırdı. Dəniz ətrafa baxdı, oynayan uşaqlara, gülən insanlara, göydə üzən buludlara və elə həmin an içində bir işıq yandı. "Tapdım," dedi sevincək. "Mən öz dünyamı çəkəcəyəm." Ertəsi gün böyük bir kağız götürdü və çəkməyə başladı. Bu dəfə tələsmirdi, sadəcə ürəyinin səsinə qulaq asırdı. Rəsmində mavi bir dəniz vardı, sakit dalğalar. O mavi suların içində özü üzürdü. Sahildə uşaqlar skuter sürür, gülürdü. Göydə rəngli buludlar oynayırdı. Ağacların altında ailəsi ilə birlikdə oturmuşdu. Hamı xoşbəxt idi. Bir küncdə isə Ülviyə müəllimə dayanmışdı və sevinç dolu baxışlarla ona baxırdı. Rəsm bitəndə Dəniz ona diqqətlə baxdı və asta səslə dedi: "Bu, mənim daxili dünyamdır." Müsabiqə günü gəlib çatdı. Şagirdlər rəsmlərini təqdim etdilər. Münsiflər hər birinə baxırdı. Amma Dənizin rəsminə çatanda dayanıb daha uzun baxdılar. Sanki bu rəsmdə başqa bir şey vardı. İstilik, sevinç, səmimiyyət. Sonda qərar verdilər. Ən səmimi və ən ürəkdən çəkilmiş rəsm Dənizə məxsusdur. Dəniz sevincdən nə edəcəyini bilmədi. Amma ən çox sevinən Ülviyə müəllimə idi. O, Dənizə yaxınlaşıb dedi: "Sən sadəcə rəsm çəkmirsən, Dəniz. Sən hisslərini çəkirsən." Dəniz gülümsədi. "Ona görə də mənim dünyam həmişə rənglidir." Dostları onu qucaqlayıb təbrik etdilər. O gün Dəniz bir şeyi başa düşdü. İnsan bir işi ürəyi ilə edəndə, o iş daha gözəl alınır. Və o gündən sonra Dəniz daha çox rəsm çəkdi. Hər dəfədə öz dünyasından bir parça əlavə etdi. Nağıl burada bitdi. Amma Dənizin rəngli dünyasında hekayələr hələ çox davam edəcək.